Vladimir Vasechkin. Masaj haqqında min məsləhət. Kürəy ətrafı nahiyələrin massajı. Hər iki kürəyi eyni vaxtda massaj etmək yaxşı olar. 1. Sığallama. Bayır kənarından içəri kənarına doğru və bazu oynaqlarına qədər. Kürəylərin perimetri üzrə üsullun bütün növləri. 2. Kürəylərin perimetri üzrə sürtmə. Üsullun bütün əsas və köməkçi növləri. 3. Ovuşdurma sıxma, maşavari, hərəkət etmə, dartma, həmçinin çiyin üstləri ilə uzunma və köndələ. 4. Vibrasiya: kürəyələrin bütün səthi üzrə fasiləsiz, labil vibrasiya. Döş qəfəsinin ön səthinin massajı. 1. Sığallama. Üsulun bütün növləri aşağıdan yuxarı və qoltuqaltı limfa düyünlərinə doğru istiqamətdə. 2. Sürtmə. Üsulun bütün növləri müxtəlif istiqamətlərdə qağ varı. Qabırğa qövslərinin aşağı kənarlarına, dörd sümüyünə və körpücü sümüklərinə xüsusi diqqət verilir. 3. Ovuşturma. Döş qəfəsinin masajında üsulun bütün mümkün növləri. 4. Vibrasiya. Stabil və labil, fasiləli və fasiləsiz zərbə üsulları ilə. Ürəyin proyeksiyalarında və ağrılı sahələrdə ehtiyatlı olmaq lazımdır. Tənəffüs masajı. 1-ci variant. Ellərin 2-ci və 5-ci barmaqlarının uç falankaları T9 mötərzə əşəsində D9-dan T5 mötərzədə D5-ə qədər onurğa sütununa daha yaxın qabırğa arası ara kəsmələrə qoyulur. Nəfəs vermə axdında təkan şəkillili hərəkətlərlə döş qəfəsinin yan səthlərindən 5-6 dəfə sıxır və eyni vaxtda döş sümüyünə doğru istiqamətdə hərəkət edilir. Nəfəs alma axıntında fasilə edilir. Sonra isə nəfəs vermədə hərəkət təkrarlanır. Massaj ediyən qolların hər iki əli döş sümüyünə qədər yaxşı irəlləyirsə, təsir sıxma o qədər güclü olar. Həmişə onurğadan başlayaraq həmin prosedura 6-8 dəfə təkrarlanır. 2-ci variant. Bir əl ilə döş qəfəsinin ön səthi təsbit fiksə olunur xanjərə bənzər çıxıntı ətrafı cuv ve nöqtəsi. Digər əl əks tərəfdə döş qəfəsinin arxa nahiyəsində simmetrik yerləşir. Nəfəs vermə axdının başlanğıcında hər iki əl eyni vaxtda aşağıdan yuxarı hərəkətə başlayır. Döş qəfəsinin ön səthində körpücü sümüklərinə doğru, arxa səddə isə kürək tinlərinə doğru burda hərəkət ovucun əsası ilə 5-6 dəfə pressasiya, sıxma ilə başa çatır. Bu zaman hərəkətin sonunda gücü xəstənin halından asılı olaraq diferensial artırmaq lazımdır. Tənəffüs massajı ikinci variant üzrə döş qəfəsinin həm sağ tərəfində, həm də sol tərəfində, lakin bədənin daha çox sədələnmiş nahiyəsində aksentlə 7-8 dəfə təkrarlanır. Masaj prosedurasını bütün döşqəfəsinin yaxalıq nahiyəsinin ümumi sıxallanması ilə, həmçinin sürtmə və lokal vibrasiya üsulları ilə bitirirlər. Masajın aparılması vaxtı nəzarət etmək lazımdır ki, xəstə nəfəsini qəfstdən ləngitməsin. Proseduranın müddəti 15-25 dəqiqədir. Müalicə kursu 15-20 proseduradır. Massacdan sonra xəstənin cavab reaksiyasından asılı olaraq massaç gündəlik və ya gün-aşırı təyin olunur. Fizio və bioloji proseduralarla, həmçinin iqlimlə müalicə ilə uyğunlaşdırmaq məsləhət görülür. Bronxial astma. Bronxial astma bu tənəffüs orqanlarının xroniki allergik xəstəliyidir. Bu zaman kiçik bronx əzərlərinin spazmı, selikli qişanın ödemi və onların İfraza ilə tutulması nəticəsində bronx keçiriciliyinin pozulmasından aslı olan tənəffəslik tutması yaranır. Massaj tutma arası dövrdə göstərişdir. Massajın vəzifəsi normal tənəffüsün bərpası, emfizematoz dəyişikliklərinin vaxtından əvvəl başlanmasının profilaktikası və ümumi möhkənləndirici təsir metodikası. Xəstə oturmuş və ya qarnı üstə uzanmış, sonra isə arxa süstə uzanmış vəziyyətdə olur. Bütün arxa nahiyəsinin yaxalıq zonasının və döş qəfəsinin, əgər xəstə oturubsa, sığallanması və sürtməsi ilə masaj başlanır. T9 mötərizədə D9-dan T2 mötərizədə D2-yə qədər paravertebral zonaya təsir. 1. Sığallama müstəvi, maşavari, avarvari, dırmıxvari, zərif sıxallama. 2. Sürtmə. Düz xəttli, dairəvi, spiralə bənzər maşavari, doğrama, avarvari, ştrixləmə. 3. Qoşdurma. Sıxma, hərəkət etmə, dartma, maşavari. 4. Vibrasiya. Bir əlindən, iki əlindən, ayrı-ayrı barmaqlarla labil fasiləsiz vibrasiya. Bütün hərəkətlər aşağıdan yuxarı yerinə yetirilir. Kürəy ətrafı nahiyənin masajı. Hər iki kürəyi eyni vaxtda masaj etməli. 1. Sığallama. A. Bayır kənarı üzrə, B. İçəri kənarı üzrə və Kürək tini üzrə başı oynığına doğru. 2. Sürtmə. Düz xəttli, dairəvi, spiralə bənzər ştrixləmə kürəyərin perimetri üzrə. 3. Ovuşturma. Maşavari, sıxma, hərəkət etmə, dartma, çiyin üstləri üzrə köndələm və uzunma. 4. Vibrasiya, label, fasiləsiz. Kürə ətrafı nahiyə təsir sığallama ilə bitir. Qabırğa arası ara kəsmələrin masajı. 1. Sığallama, müstədi, dırmıqvari, maşavari, avavarivari zərif sığallama. 2. Sürtmə. Üç xəttli, dairədi, doğrama, kəsişmə, maşavari, ştrixləmə. 3. Ovuşdurma, sıxma, hərəkət etmə, dartma, maşavari. 4. Vibrasiya, label fasiləsiz, stabil fasiləli pumptirləmə, döş qəfəsinin aşağı şövbəsinin silklənməsi, döş qəfəsinin masajı. Hərəkətlər boyun şövbəsinin ön səthindən Döş qəfəsinin yuxarı şövbəsindən körpücü sümüyünün döş sümüyünə, akromial çıxıntıların kürək sümüklərinə bitişdi yerlərə aksentlə yerinə yetirilir. 1. Sığallama, əhatə edici müstəvi, maşavari, dırmıqvari, zərif sığallama, avarvari, boynun ön səthində hərəkətlər yuxarıdan aşağı, döş qəfəsində isə qoltuqaltı limfa düyünlərinə doğru yerinə yetirilir. 2 sürtmə, düz xəttli, dairəvi, spiralə bənzər, maşavari, doğrama, kəsişmə, avarbari, ştrixləmə, yumma. 3. obuşdurma, uzununa, köndələm, sıxma, hərəkət etmə, dartma, dəirləmə. 4. vibrasiya. Fasiləli və fasiləsiz vibrasiyanın müxtəlif növləri bütün döşqəfəsinin sirkələnməsi ilə. Tənəffüs massajı Buçiyə xökürsü üzrə tənəffüs hərəkətlərinin yerinə yetirilmə variantları və başqaları, həmçinin pnemoniyanın müalicə metodikasının yerinə yetirilməsində məsləhət görülən variantlar da mümkündür. Proseduranı arxanın, yaxalığın nahiyyəsinin, döş qəfəsinin sıxarlanması və sürtməsi ilə bitirirlər. Proseduranın müddəti 15-20 dəqiqə, müalicə kursu 12-15 proseduradır. Massaqe qida qəbulundan 2-4 saat keçdikdən sonra aparmaq yaxşıdır. Azim metodikası. Bronxial asmanın müalicəsinin yeni metodikası asimetrik zonaların intensiv massajı Azim Kuznetsov və Lagutin tərəfindən təklif olunmuşdur. Bu masajın texnikası müəlliflər tərəfindən ağciyərin zədələnmiş payına uyğun olan dəh şəkillərin öyrənilməsi əsasında işlənib hazırlanmışdır. 1-ci variant. Sol ağciyərin yuxarı payının və sağ ağciyərin aşağı payının proyeksiyə nahiyələrində toxmaların hipertrofiya zonasına sürtmə, ovuşdurma bütün vaxtın 80-90 faizi və fasiləli vibrasiya 10-12 faizsin tətbiq etməklə təsir göstərilir. Sonra önmən döş qəfəsinin sol yarısına, sonrakı keçidlə bel nahiyəsinin sağ yarısına təsir edilir. Sol kürək nahiyəsində qutarılır. 2-ci variant. Əvvəlcə sağ ağciyərin yuxarı payının və sol ağciyərin dilçək segmentinin aşağı payının proyeksiyə nahiyələrindəki zonalara təsir edilir. Sonra Hər tərəflər masaj olunur. Proseduranın müddəti 30-40 dəqiqə, müalicə kursu 3-5 günlük fasilə ilə 3-5 proseduradır. Hər bir variantda ayrı-dədilən 4 zona, ikinci öndən də, ikinci arxa tərəfdən növbə ilə aşağıdakı zonadan başlayaraq 2 dəfə masaj olunur. Azim metodikasının tətbiqinə əks göstəriş. Bronxlarda və ağciyərlərdə kəskin proses, 3-cü dərəcəli ağciyər ürəy çatışmazlığı, 2-ci, 3-cü dərəcəli hipertoniya xəstəliyi və 60 ildən yuxarı yaş. Bronxit bronxların iltihabıdır. Tənəffüs orqanlarının daha tez-tez rast gəlinən xəstəliklərindən biridir. Kəskin bronxit əlamətlərinin sakitləşdiyi dövrdə massaj göstərilir. Massajın vəzifəsi bitişmə, yapışma proseslərinin qarşısını almaq və azaltmaq organizmin müdafiə qüvvəsini artırmaq, ağciyərlərin qan və limfa dövranını yaxşılaşdırmaq, eksudat və infiltratların sorulmasını təzələştirmək, döş qəfəsinin hərəkilliyini bərpa etmək. Metodikası: xəstə oturur və ya xəstə böyürüstə uzanır. Sırallama, sürtmə, ovuşturma, vibrasiya tətbiq etməklə L5T1, D9T3 S4-T3 paravertebral zonalara təsir edir. Sonra arxanın enli əzələsi, trapeziyə bənzər və döş körpücük məmiyə bənzər əzələlər massaj olunur. Kürək arası nahiyələrin, kürək üstü zonaların, barmaqların ucları, əlin dirsək kənarı ilə sıxallama, sürtmə, fasiləsiz dibrasiya, şillələmə, körpücük üstü və körpücük altı zonaların parmaqların ucları ilə sığallama, sürtmə, xəttirləmə, punktirləmə, fasiləsiz vibrasiya, böyük döş əzələlərinin, ön dişli əzələlərin, qabrıq arası ara kəsmələrin, qabrıqa qovştlərinin sürtmə massajı, diafraqmanın massajı, fasiləsiz vibrasiya və ağciyər sahələri üzərində öndə və arxada ritmik sıxılmalar. 5-ci, 7-ci qabrıq səviyyəsində qoltuq xətləri üzrə döş qəfəsinin sıxılması edilir. Ağciyər enfizeması. Bu xəstəlik ağciyər alveollarının genişlənməsindən aslidir. Məhdud ağciyərlərin ayrı-ayrı sahələrinə əhatə edilən və difuz, ümumi enfizema ayrılır. Gedişinə görə kəskin və xroniki ağciyər enfizemasına bölünür. Masajın metodikası bronxial astmada olduğu kimidir, lakin əlavə olaraq xüsusi tənəffüs hərəkətləri tətbiq olunur. Qarın tənəffüsünün inkişafı üçün qarının enerjili çəkilməsi ilə tam nəfəs vermək edilir. Bu hərəkət stulda oturmuş, uzanmış, ayaq üstə durmuş vəziyyətlərdə 15-20 dəfə yerinə yetirilir. Nəzarət etmək lazımdır ki, nəfəs almada qarın qabarsın, tənəffüs vermədə isə çəkilsin. Hərəkətlərin tempi astadır. 1 dəqiqədə 8 tənəffüs sikli. Nəfəs alma burunla Nəfəsvermə ağızdan edilir. Dodaqlar borucuq kimi uzanır. Nəfəsvermənin müddətini tədricən 2-3 s-dən 10-12 s-ə qədər artırılır. Segmentar masaj. Göstəriş. Tənəffüsün funksional pozulması. Döş qəfəsinin hərəkiyyətsizliyi. Xroniki traxiobronxit. Bronxiolit, bronxial astma, tutmarası dövrdə. Ağciyər enfizeması. Xroniki bronxo pnevmoniya, pnevmoniyadan quru və ya eksudativ plevritdən sonrakı qalıq əlamətləri. Metodikası. Xəstə qarın üstə uzanmış və ya oturmuş vəziyyətdə olur. Prosedura el içdən S3-ə qədər paravertebral zonaların massajı ilə başlanır. Müstəvi sığallama, segmentar kəmərvari sığallama, endi aralanmış barmaqlarla bütün arxanın sürtməsi. 1-ci və 2-ci qayda ilə deşmə, sümük çıxıntılarının massajı, dırnaq arası mişarı üsulu, yer dəyişmə paradertibral aparılır. Bütün üsullar müstəvi sığallama ilə növbələşdirilir. Sonra sağda və solda qabrıq aralarının massajı həyata keçirilir. Sığallama, sürtmə, oyuşturma bütün hərəkətlər onurğuya doğru istiqamətdə aksentlə qabrıqların aşağı kənarlarına təsirlərlə həyata keçirilir. Kürəklərin masajı növbə ilə bayır içəri kənarlar üzrə sıxallama ilə başlanır, sonra kürək tininə keçilir. Kürəklərin kifayət qədər hərəkəkliliyi zamanı sürtmə, sıxma tətbiq edərək kürəy altı nahiyəyə daxil olurlar. İri əzələ qruplarına, enli trapeksiyə bənzər, döş körpücük məmiyə bənzər ayıraraq arxanın ümumi masajı yerinə yetirilir sığallama, sürtmə, ovuşturma, vibrasiya. Döş sümüyünün massajı xəstənin arxası üstə uzanmış və ya oturmuş vəziyyətində aparılır. Sığallama, sürtmə, ovuşturma, fasiləsiz labil vibrasiya tətbiq edilir. Döş qəfəsinin gərilməsi 3 dəfə dırnaq arası nəfəs alma komandası üzrə massajçının əlləri döş qəfəsinin yan səthlərini təsbit fiqse edir də nəfəs vermədə yandan xəstənin döş qəfəsinə sıxma edilir. Sonra bir əl ovucun əsası ilə döş sümüyünün aşağı kənarı nahiyəsinə xəncərə bənzər çıxıntı. Digər əl arxa nahiyəsinə qoyulur. Döş qəfəsində hər iki əlindən eyni vaxtda yuxarı irəliləyərək nəfəs vermədə sağsaq, sağda sol əlindən növbəli körpücük nahiyəsinə təzyiq edilir. Hər körpücükdə 3-4 dəfə təkrarlanır. Proseduranın müddəti 15-20 dəqiqədir. Müalicə kursu 8-10 proseduradır. Gün aşırı və ya həftədə 2-3 dəfə təyin olunur. Həzm orqanlarının xəstəlikləri. Göstəriş. Mədənin sekretor və motor evakuator funksiyalarının azalması və ya artması ilə xroniki gastritlər, xroniki enterokolitlər və kolitlər. Mədənin xroniki hipotoniyası ilə testə uyğun gələn gastroptoz, qaraciyərin öt kisəsinin öd yollarının xroniki xəstəlikləri, remissiya mərhələsində mədənin və 12 barmaq bağırsağının xora xəstəliyi remissiya mərhələsində Əsas göstəriş: Mədə və bağırsaqların xəstəlikləri, kəskin mərhələdə və kəsindləşmə dövründə, qana xmyan meylli mədə və bağırsaq xəstəlikləri, qarın boşluğu orqanlarının kəskin iltihabı xəstəlikləri, həzm orqanlarının, peritonun, bağırsaqların vərəmi, qarın boşluğu orqanlarının yeni törəmələri, qadın cinsiyyət orqanlarında kəskin və yarım kəskin iltihabi proseslər, hamiləlik, doğuşdan sonrakı və abortdan sonrakı dövrlər çayə qədər. Xroniki gastrit. Gastrit mədənin selikli qişasının iltihabıdır. Çox vaxt daha dərin qatların. Masaaj planı. Paravertebral zonalara, arxanın refleksogen zonalarına, boyun şöbəsinə, qarına təsir və daha sonra mədənin, qarnın press əzələlərinin masajını tələb edir. Metodikası. Masaaj gastritin formalarını, hiperasid və hipoasid nəzərə alaraq aparılır. Üsulların aparılma ardıcıllığı oxşardır, lakin üsullar müxtəlif cür yerinə yetirilir. Hiperasiddə daha zərif, yüngül, yumşaq, hipoasiddə isə qarnın silklənməsi də daxil olmaqla daha enerjili, intensiv edilir. Proseduranın müddəti 10-15 dəqiqə, müalicə kursu 12-15 proseduradır. Yaxşı olar ki, günaşırı aparırıq. Xəstənin duruşu qarın üstə uzanır, baldır aşıq oynaqlarının altına yastıq qoymaq olar. Arxanın masajından başlanır. Müstəvi sıyallama, əhatə edici sıyallama edilir. Sürtməni arxanın yan nahiyələrinin və yaxalıq sonasının doğrama, kəsişmə üsulu ilə başlamaq yaxşı olar. Sonda dairəvi sürtmə, dəirləmə üsulu ilə kombinə edilmiş uzunna ovuşdurma, fasiləsiz vibrasiya güngül şillələmə həyata keçilir. Sonra D9-35, S5-4 segmentləri səviyyəsində paravertebral təsir göstərilir. Deşmə, dırnaq arası mişar üsulu fəqərələrin sümük çıxıntlarına təsir. Bütün üsullar onurğadan sol tərəfə aksent etməklə aparılır. Arxanın enli əzələsi, trapeziyə bənzər əzələ massaj olunur, sol kürək bucağına xüsusi diqqət verilir. Bundan sonra xəstə arxası üstə çevrilir. Diz oynaqlarının altına mütəkkə, arxa nahiyəsinin altına yastıq qoyulur, ayaqlar bükülür. Masajı döş körpücük məmiyə bənzər əzəllər üzrə boyun şövbəsindən başlamaq lazımdır. Sonra solda D6-T3 segmentinə qədər verərək ön döş divarı masajı olunur. Hərəkətlər döş sümüyündən onurğuya doğru edilir. Termoxvari sıxallama, sürtmə, sıxma. Sonra qarın üstü nahiyanın massajı həyata keçirilir. Hərəkətlər göbəkdən döş sümüyünə doğru və geriyə edilir. Solda körpücü üstü və körpücü altı refleksogen zonalar və qabırğa qövsütləri ayırd edilərək döş sümüyündən omurğuya doğru sıxallama, sürtmə yerinə yetirilir. Bundan sonra mədənin massajı aparılır. Göbəyin ətrafında dairəvi sığallama ilə başlanılır. Sonra sol qabırğa alt nahiyəyə xüsusi diqqət ayıraraq sürtmə aparılır. Sığallama, sürtmə, fasiləsiz vibrasiya dırmıq şəklində qoyulmuş barmaqlarla soldan yuxarıya silkilənmə yerinə yetirilir. Soldan sağa, aşağıya S-ə bənzər bağırsaq nahiyəsinə doğru sığallama ilə başa çatdırılır. Qarının masajında sığallama səlkələnmə səlkələmə edilir. Hipoasid gastritdə 100 herz tezlikli və 0.3 mm amplitudalı aparat təsirindən istifadə etməyə olar. Mədə sallanması. Mədə sallanmasının 3 dərəcəsi ayrılır. Həmçinin total və hissəvi gastropoz ayırd edilir. Testsiz qadınlarda müşahidə edilir. Metodikası Əvvəlcə mədənin sərhədlərini müəyyən etmək lazımdır. Mədiyə giriş 11-ci döş fəqərəsi səviyyəsində, mədədən çıxış orta xəttdə və ya ondan 1.5-2 sm sağda 8-ci sağ qabrığa qırğırdağının əks tərəfində yerləşir. Mədənin dibi isə sol məməciyə bənzər xətt düzdür və 5-ci qabrığa çatır. Mədənin aşağı sərhəddi ön qarın divarında göbəkdən yuxarıdır kişilərdə 3-4 santimetr, qadınlarda da 12 santimetr. Sərhədləri aşkar etdikdə aşağı sərhədə xüsusi diqqət vermək lazımdır. Xəstə ayaqları bükülü sol böyrüsdə uzanır. Mədə nahiyəsində iti tempdə fasiləli vibrasiya və punktirləmə formasında, həmçinin mədənin silklənməsi üsullarından istifadə olunur. Bundan başqa Leporskiyə görə özünün massaj, ümumi massaj məsləhət görmək olar. Proseduranın müddəti 10-15 dəqiqə, müalicə kursu 10-12 proseduradır, gündəlik və ya gün aşırıdır. Mədənin və 12 barmaq bağırsağın xora xəstəliyi. Həmin xəstəlik xronikidir. Mədənin və ya 12 barmaq bağırsağın selikli qişasında və divarlarında sekretor Trofik prosesləri tənzimləyən sinir və hormonal proseslərin pozulması nəticəsində yaranır. Masaj kəskinləşmə mərhələsindən kənar göstərişdir. Metodikası: Xəstənin vəziyyəti əvvəlcə qarın üstə, sonra arxa süstə uzanmış olur. Dizlər büklümüş halda olmalı, qarın əzələlərini boşaltmaq lazımdır. Masaj planı Arxanın döşqəfəsinin boyun nahiyəsinin refleksogen zonalarına təsirin və bilavasitə mədənin və 12 barmaq bağırsağının masajının zəruriliyini nəzərə alaraq qurmaq lazımdır. Tənəffüs hərəkətlərinin təhdidi mütləq vacibdir. Masaj arxanın bütün səthinin sıxallanması və sürtməsi ilə başlanılır. Sürtmə doğramadan başlanır, sonra dairəvi spirala bənzər aparılır. Ovuşturma diyrləmə ilə köndələn uzunluqla edilir. Arxanın massajı zamanı kürəy arası nahiyə və kürəyin tinaltı əzələlərinə təsir etdikdə ehtiyatlı olmaq lazımdır. Mədənin xora xəstəliyində solda, 12 barmaq bağırsağın xora xəstəliyində sağda zərf vibrasiyada tətbiq etmək olar. Kəskin enerjili üsulları çıxarmaq lazımdır. Sonra paravertebral təsirə mişar deşmə üsullarına D9-35-dən S7-3-ə qədər sümük çıxıntlarına təsirə keçir. Mədənin xora xəstəliyində yalnız solda 12 barmaq bağırsağın xorasında isə ikitərəfli paravertebral D2-S4 səviyyəsində aksidentlə təsir göstərilir. Sonra döş qəfəsinin ön səthinin və qarnın masajı edilir. Xəstə arxaüstə uzanır. Döş qəfəsinin ön kənarından və qarnın üstü nahiyədən başlanır. Qabırğaların döş sümüyünə bitişdiyi yerlərə xüsusi diqqət verilir. Sığallama, sürtmə, qabırğa gövsünün aşağı kənarında periostal təsir. Qarnın üstü nahiyənin masajı zamanı enerjili təsir göstərmədən sığallama sürtmət həddi qurulur. Qarının massajı saat əqrəbinə görə göbəyin ətrafında dairəvi sığallama ilə başlanılır. Sonra yüngül sürtmə həyata keçirilir. Bütün üsullar sakit, asta tempdə istifadə olunur ki, xəstədə sakitlik və hətta yuxu yarada bilsin. Bundan sonra yoğun bağırsağın gedişi üzrə sığallama aparılır. Proseduranı tənəffüs hərəkətləri və döş qəfəsinin soldan sağa, aşağıdan yuxarı kiçik amplitudalı yüngül silkilənməsi ilə başa çatdırırlar. Təsir vaxtı 12-15 dəqiqə, kurs 132 proseduraya qədərdir. Gün aşırı yaxşıdır. Təsirin intensivliyini tədricən 20 dəqiqəyə qədər artırmaq lazımdır. Qaraciyərin və ötk səsinin xəstəlikləri. Masaş öt daşı xəstəliyi Sekretor çatışmazlığı, gastrit, xroniki formalı, pankreatitlər fonunda yaranan xolisistitlərdə, həmçinin piylənmədə xroniki hepatitin remissiya mərhələsində göstərişdir. Əks göstəriş: qaraciyərin öt kisəsinin kəskin xəstəlikləri, periholisistit, peritonit, pankreatit. Metodikası: Xəstə qarnı üstə uzanmış vəziyyətdə olur. Başı sola çevrilir. Massağa başlamazdan əvvəl maksimal zonalarda reflektor dəyişiklikləri aşkara çıxarmaq lazımdır. Öndə bu V10-3, sağda S4 sağda körpücüyün altında, arxada D10-3, 4 sağda. Arxanın sığallaması isə sürtmə, ovuşturma ilə başlanılır. Sağ kürəyin işəri kənarı və onurğu arasında əzələ dərginliyi zamanı da ehtiyatla işləmək lazımdır. Lakin proseduradan proseduraya təsirin intensivliyini artırırlar. Düeyəcılama və doğrama əks göstərişdir. Bundan sonra onurğadan sağda L1-L6 və S4-S3 segmentlərində segmentar üsullardan istifadə olunur. D7-D9-da sağda qabırğa aralarına diqqət ayrılır. Sağ kürəyə xüsusilə diqqətlə onun aşağı bucağına periostal təsir göstərilir. Bundan sonra xəstə arxa süstə uzanır. Sağda döş qəfəsinin ön səthi, xüsusilə qarın üstü zona yayındırıcı metodika üzrə sağda qabırğa qövslünün kənarına diqqət ayıraraq masaj olunur. Sonra qarının düz əzələsinin orta xəttə doğru sıxallaması və sıxma sə dilir. Bu zaman qarın divarını güclü sıxmaq olmaz. Qarın ümumi sığallama, sonra qaraciyərə massajı aşağıdan yuxarı, qabırğa altı qövsə qədər zərif, sonra fasiləsiz vibrasiya silkləmə tətbiq etmək olar. Öt kisəsi zərif sığallama, ritmik yüngül sıxma massajı olunur. Massajı qarnın və döş qəfəsinin sığallanması, tənəffüs hərəkətləri, çanağın sirtələnməsi ilə bitirmək lazımdır. Proseduranın müddəti 12-15 dəqiqə, kurs 12 proseduraya qədərdir. Gün aşırı məsləhət görünür. Bağırsaq xəstəlikləri. Göstəriş: spastik və ya atonik qəbizliklərlə müşahid olan xroniki enterokolitlər və kolitlər Mədə və bağırsaqların hərəkət funksiyasının pozulması və ya zəifləməsi. Metodikası. Xəstə qarın üstə uzanır. Prosedura bütün arxanın sığallanması, sürtməsi, ovuşturması uzununa köndələndən başlanılır. Vibrasiya üsullarından şillələmə, yüngül doğrama istifadə etmək məsləhət görülür. Qabırğa qövslərinə, qalça daraqlarına, solda kürək nahiyəsinə diqqət verilir. Sonra xəstə arxa üstə çevrilir. Diferensiasiya etmədən qarnın bütün səthinin masajı aparılır. Sol tərəfdə yoğun bağırsağa diqqət verilir. Bundan sonra qaslıq bitişməsindən xəncərə bənzər çıxıntıya qədər qarnın düz əzələlərinin sürtməsi və ovuşturması edilir. Qarnın çəp əzələlərinə diqqət ayrılır. Zərif şillələmə punktdir. Ləmay, uzunluq və köndərən istiqamətlərdə səlkələnmə. Sonda tənəffüs hərəkətləri qarın pressinin əzələlərinin möhkəmlənməsi üçün hərəkətlər edilir. Proseduranın müddəti 12-16 dəqiqə, kurs 10-15 proseduradır. Gün aşırı və ya yeməkdən 2-3 saat sonra yaxşıdır. Daimi qəbizliklərdə massajı aşağıdakı məşqələyən birləşdirmək yaxşıdır. Çıxış vəziyyəti arxa süstdə uzanmış Sağ ayaq düzlənmiş, sol ayağı isə qarnın nahiyəsinə sıxılmışdır. Komanda verildikdə və ya sərbəst sağ ayaq onu sıxaraq qarna doğru çəkilir, sol ayaq isə düzlənir. Və ya diz oynağında açılarak birdən qabağa atılır. Həmin hərəkət onun üçün yerinə yetirilir ki, sağ tərəfdə müəyyən əzələ qrupları yolsun. Qalça, bel və s. Bu bağırsaqların peristaltikasını tezləşdirir. Maddələr mübadiləsinin pozulması. Maddələr və enerji mübadiləsi bu orqanizmə həm kənardan xaricdən daxil olan, həm də hüceyrələrin özündə yaranan maddələrin çevrilmə proseslərinin məcmusudur ki, bu da orqanizmin bütün funksiyalarının həyata keçməsi üçün vacib enerjinin əmələ gəlməsini təmin edir. Bu növ mübadilənin əsasında 2 tip birbiri ilə sıx bağlı fermentativ proseslər durur. Assimilyasiya, anabiyolizm, xarici mühitdən daxil olan maddələrin mənimsənilməsi və dissimilyasiya, katabolizm, həm kənərdən daxil olan, həm də orqanizm hüceyrələrinin tərkibinə daxil olan maddələrin parçalanma prosesidir ki, bu da enerjinin ayrılması ilə müşayiət olunur. Piylənmə. Piylənmə orqanizmdə pi toxumasının artıq yığıntıları ilə xarakterizə olunan maddələr mübadiləsinin pozulması bu səbəbdən də insanın bədən çəkisinin artması kimi başa düşülür. Massajın vəzifəsi toxuma və orqanlarda qan və limfa dövranının yaxşılaşdırılması, bədənin ayrı-ayrı -ayr nahiyələrində pi yığıntılarını azaltmaq metodikası xəstənin bədənin xüsusiyyətlərindən və həmin növ masajın aparılma imkanlarından asılır. Əgər xəstə qarnı üstə uzana bilmirsə, həmin nahiyədə böyük pi yığıntısına, təngə nəfəsliyə görə onda onu arxa süstə uzandırır, başının altına yastıq qoyulur. Həmçinin dizlərinin də altına yastıq qoyulur. Masaj aşağı ətraflardan eyni vaxtda budun ön və arxa sərtlərindən başlanır. Sonra baldıra və ayağa keçilir. Sorucu metodika üzrə sığallama, sürtmə, oyuşturma, vibrasiya üsullarından istifadə olunur. Əzələlərin fasiyalara keçən yerlərinə xüsusi diqqət vermək və vibrasiya üsullarını oyuşturma üsulları ilə kombinə etmək lazımdır. Aşağı ətrafların massajı ayaqdan çanağa qədər aşağı ətrafların bütün səthinin əhatə edici sığallaması ilə bitir. Əgər xəstə qarnı üstə uzana bilirsə, massajın aşağıdakı aparılma metodikası təklif olunur. Arxanın massajı. 1. Sığallama. Müstəvi əhatə edici maşavari, dırığvari, avarvari, zərf sığallama. 2. Sürtmə düz xəttli, dairəvi, spiralə bənzər, maşavari, avarvari, doğrama, kəsişmə, ştrixləmə, yomma. 3. ovuşdurma, uzunluğa köndələmə, dəirləmə, sıxma, hərəkət etmə, dartma, maşavari. 4. vibrasiya. labell fasiləsiz və fasiləli, stabil fasiləsiz və fasiləli, silkləmə, doğrama, döyəcmləmə, şillələmə, punktirləmə. Arxanın massajını yerinə yetirdikdə, dırnaq arası ovuşdurma üsuluna xüsusi aksent etmək, həmçinin də arxanın enli əzərlərini ayırmaq lazımdır. Boyunun massajı. 1. Sığallama. Müstəvi əhatə edici, maşavarli, dırmıqvari, avarvari, zərf sığallama. 2. Sürtmə. Düz xəttli, dairəvi, maşavarli, doğrama, kəsişmə, ştrixləmə, yomma. 3. Ovuşdurma uzununa, köndərən, maşavari, sıxma, hərəkət etmə, dartma. 4. Vibrasiya: fasiləsiz labil və stabil, silkləmə, doğrama, döyəcəlmə, şillələmə, punkterləmə. Ovuşdurmaya xüsusi diqqət verməli. Şanağın massajı. 1. Sığallama: müstəvi əhatə edici maşavari, dırmıxvari, avarvari, zərif sığallama. 2. Sürtmə düz xəttli, dairəvi, spiralə bənzər, maşavari, avarvari, ştrixləmə, yomma, doğrama, kəsişmə. 3. Ovuşdurma, uzununa köndələmə, dəirləmə, sıxma, hərəkət etmə, dartma, maşavari. 4. Vibrasiya. Fasiləsiz və fasiləli label, fasiləsiz stabil, silkləmə, doğrama, döyəcmləmə, şillələmə, pompirləmə. Şanağın masajı, ovuşdurma xüsusilə ayırılaraq geniş, gembol, böyük amplitudada yerinə yetirilir. Sol ayağın arxa səthinin masajı. 1. Sığallama. Müstəvi əhatə edici maşavari, dırmıxvari, avarvari, zərif sığallama. 2. Sürtmə. Düz xəttli, dairəvi, spiralə bənzər, maşavari, avarvari, doğrama, kəsişmə, ştrixləmə, yomma. 3. Ovuşturma uzununa köndərən, maşavari, sıxma, hərəkət etmə, dartma, siyirmə. 4. Vibrasiya: fasiləsiz labil və stabil sɪlkələmə, doğrama, döyərləmə, şirlələmə, punktirləmə, sɪlkələmə. Ətrafların massajı sorucu tip üzrə aparılır. But, baldır, pəncə. Sağ ayağın arxa səthinin massajı Sol ayağın arxa səthinin masajı da analoji olaraq yerinə yetirilir. Sonra xəstə arxa süstə çevrilir. Sol ayağın ön səthinin masajı, sol qolun masajı çiyindən əl barmaqlarına qədər, sağ ayağın ön səthinin masajı sol ayağın arxa səthinin masajında analoji olaraq aparılır. Döş qəfəsinin masajı. Hərəkətlər boyun şöbəsinin ön səthindən diaframiyə qədər yerinə yetirilir. 1. Sığallama, müstəvi əhatə edici maşavarı, dırmıxvari, avarvari, zərf sığallama. 2. Sürtmə. Düz xəttli, dairəvi, spiralə bənzər maşavarı, doğrama, kəsişmə, avarvari, ştrixləmə, yonma. 3. Ovuşturma. Uzununa köndələn, sıxma, hərəkət etmə, dartma, deyirləmə. 4. Vibrasiya fasiləli və fasiləsiz vibrasiyanın müxtəlif növləri bütün döşqəfəsinin sirtlənməsi ilə. Sağ qolun massajı çiyindən əl barmaqlarına qədər, sol ayağın arxa səthinin massajına uyğun olaraq yerinə yetirilir. Qarnın massajı. 1. Sığallama, dairəvi, müstəvi göbək nahiyəsindən başlayaraq. Zəyif sığallama, avarvari, maşavari, dırmıxvari. 2 sürtmə, dairəvi, spiralə bənzər, maşavarı, avarvari, doğrama, kəsişmə, ştirexləmə, yomma. 3. ovuşdurma, uzununa köndələmə, maşavarı, dəyirləmə, sıxma, hərəkət etmə, yer dəyişmə və dartma. 4. vibrasiya. Səklənmə ilə fasiləli və fasiləsiz vibrasiyanın müxtəlif növləri, doğrama, döyəcətləmə, şillələmə, ponktirləmə. Bütün hərəkətlər saat əqrədi hərəkətinə uyğun yerinə yetirilir. Proseduranın sonunda aşağı və yuxarı ətrafla sürkələnir. Müalicə kursu 15-20 proseduradır. Bununla belə ümumi massajı lokal massajla növbələştirmək lazımdır. Məsələn, döş nahiyəsinin və aşağı ətrafların arxanın və qarnın massajı. Massaj gündəlik təsirin digər növləri ilə uyğunlaşdırılaraq aparılır. Metodik göstərişlər. 1. Piylənmə zamanı müalicəvi masajın keçirilməsi üçün ən yaxşı vaxt səhər, güngül səhər yeməyindən sonra, zəifləmiş şəxslər üçün isə nahardan əvvəldir. 2. Qarın presinin zəifliyi, qəbizliklərin olması, yaş kimi klinik formaların xüsusiyyətlərini nəzərə almalı. Ona görə də bəzi üsulları tətbiq etməməli. Məsələn, zərbə. 3. Proseduranın intensivliyini və müddətini tədricən 15-dən 60 dəqiqəyədək və daha artıq artırmalıdır. 4. Bəzi kənara çıxmalarla ümumi massaj həftədə 1-2 dəfədən çox olmadan aparılır və bu zaman xəstənin massaj reaksiyası nəzərə alınır. 5. Vəziyyətin, əhval-ruhiyyənin pisləşməsi Zeyflim meydana çıxması zamanı və digər xoşa gəlməz hallarda massaj doza üzrə azaldılır və ya müvəqqəti ləğv edilir. 6. Proseduradan sonra 15-20 dəqiqə ərzində passiv istirahət zəruridir. Massajdan əvvəldə 10-15 dəqiqə istirahət etmək xüsusilə ürək-damar sistemi xəstəlikləri olan şəxslərə tövsiyə olunur. 7. Əgər həkim icazə verirsə, onda Bu xanıya baş çəkməklə hamamda massajdan geniş istifadə etməli. 8. Bir çox aylar və illər ərzində dietaya gündəlik riayət edilməsi, bədən çəkisinin tədricən, deməli həm də təhlükəsiz aşağı düşməsinin və piylənmədən xilas olmanın daha rasionall yoludur. Şəkərlı diabet. Şəkərlı diabet, şəkər xəstəliyi. Bu insulinin nisbi və ya mütləq çatışmazlığı ilə əlaqədar olan endokrin xəstəliyidir. İnsulin mədəaltı vəzin hormonudur. Masajın vəzifəsi xəstənin ümumi halını yaxşılaşdırmaqdır. Tənəffüs çalışmalarından istifadə etməklə massaj glükozanın qandan işlədilməsinə və onun əzələlər tərəfindən tam istifadəsinə kömək edir ki, bu da qanda şəkərin miqdarını əhəmiyyətli dərəcədə azaldır. Metodikası. Masaaj arxa nahiyəsindən başlanır. Xəstənin vəziyyəti qarnı üstə uzanmış olur. Sığallama, sürtmə, ovuşturma, fasiləsiz labil vibrasiya tətbiq etməklə üsullar cüzi güclə və intensivliklə həyata keçirilir. Əzələlərin vətərlərə, aponevrozlara keçən yerlərinə, iri əzələ qruplarına xüsusi diqqət verərək üsullar seçici aparılır. Maşavari ovuşturma, dairəvi sürtmə, diyrləmə. Bütün manipulyasiyalar yaxındakı limfa düyünlərinə doğru istiqamətlərdə həyata keçirilir. Çiyin üstünün, yaxalığ sonasının massajı edilir. Hərəkətlər başın ənsə nahiyəsinin aşağı şöbəsindən çiyinlərə doğru istiqamətlə edilir. Üsullar əhatə edici maşavari, avarvari, sığallama, sürtmə, maşavari, dairəvi kəsişmə, doğrama, ovuşdurma, maşabarı, köndələm, sıxma, hərəkət etmə, dartma, vibrasiya fasiləsiz labil 1 2 50 ilə edilir. Bel şöbəsinin çanağın və aşağı ətrafların arxa səthlərinin massajı zamanı bütün üsullar yaxındakı limfa düyünlərinə doğru istiqamətləri də aparılır. Əzələlərin vətərlərə keçən yerlərinə və əzələ yerlərinə, xüsusilə iri əzələlərə diqqəti aksentləşdirmək lazımdır. Aşağı ətrafların massajı budun arxa səthindən başlanır, sonra baldıra, pəncə səthində davam etdirilir. Sesiansı döş nahiyəsinin və qarının massajı ilə, onu tənəffüs çalışmaları ilə növbələştirməklə başa çatdırırlar. Proseduranın müddəti 30-40 dəqiqə, kurs isə 12-15 seansdır. Gün aşırı yaxşı olar. Xəstənin subyektiv vəziyyətinə əsaslanaraq proseduraların sayını həftədə diferensiasiya edirlər. Padaqra. Bu xəstəlik purin mübadiləsinin pozulmasına əsaslanır. Qanda sidik turşusu səviyyəsinin artması və enifizar sümüklərdə oynaq qırdıqlarında, oynaq ətrafı toxumalarda, böyünəklərdə və digər orqanlarda uratların yığılması ilə xarakterizə olunur. Masajın vəzifəsi: orqanizmindən sidik turşusunun çıxarılmasına kömək etmək, zədələnmiş ətrafda qan və limfa dövranını yaxşılaşdırmaq. Metodikası: masaj tutma arası dövrlə aparılır. Yuxarı ətrafların xəstəliyində masaj D5T1 S7 tri 2 segmentar nahiyəsində yaxalıq sonrasından başlanılır. Sonra bazu oynağı, bazu dirsək oynağı, sait, mil bilək oynağı, əl barmaqlar massaj olunur. Bütün üsullardan istifadə edilir. Xəstə oturmuş vəziyyətdə olur. Sorucu metodika üzrə oynaqlar nahiyəsinə və vətərlərin sümüyələrə bağlandığı yerlərə aksent edərək massajı Həyatətəşürülür. Proseduranın müddəti 15-20 dəqiqə, kurs 12-15 siyastdır. Gün aşırı olar. Aşağı ətrafların xəstəliyində xəstə qarın üstə uzanmış vəziyyətdə olur. Masaş S3-1, L5-1, -T1, D12-11 segmentlər nahiyəsində paravertebral təsiri daxil etməklə bel nahiyəsindən başlanılır. Sonra çağrılır. Bu çanaq oynaqları budun arxa səthi baldır hər iki ayağın pəncəsi masaj olunur. Ön səth üzrə diz və aşıq baldır oynaqları daban və tərinin daban qabarına bağlandığı yer içəri və bayır topuqlar ayrıca masaj olunur. Sias 20-25 dəqiqə davam edir. Kurs 15-20 proseduradır. Gün aşırı mümkündür.